Varlı bir adam var idi. O tünd qırmızı və incə kətəndən paltar giyərdi və hər gün cah-calal içində kef edərdi. Bütün bədəni yaralı olan Lazar adlı yoxsul bir adam da var idi. O varlı adamın qapısı ağzına gətirilib uzanmışdı. Lazar varlı adamın süfrəsindən tökülən qırıntılarla qarnını doydurmaq arzusunda idi. İtlər də gəlib onun yaralarını yalayırdı. Bir gün yoxsul adam öldü və mələklər onu İbrahimin qucağına apardı. Varlı adam da öldü və dəfn edildi. Varlı adam ölülər diyarında istirab çəkəndə gözlərini qaldırıb, uzaqda İbrahimi və onun qucağında Lazarı gördü. O uca səslə dedi, "Ey İbrahim ata, mənə rəhm et, Lazarı göndər, barmağının ucunu suya batırıb mənim dilimi sərinlətsin, çünki mən bu alov içində əzab çəkirəm." Lakin İbrahim dedi, "Oğlum, yadına sal ki, sən öz həyatında yaxşı şeyləri, Lazar isə pis şeyləri almışdır. İndi isə o təsəlli tapır, amma sən əzab çəkirsən." Üstəlik, sizinlə bizim aramıza böyük bir uçurum qoyulmuşdur ki, nə buradan sizin tərəfinizə keçmək istəyənlər keçə bilir, nə də oradan bizim yanımıza gələ bilirlər. Varlı adam dedi, "Ata, elə isə yalvarıram sənə, Lazarı atamın evinə göndər. Çünki 5 qardaşım var, qoy onlara xəbərdarlıq etsin ki, onlar da bu istirab yerinə gəlməsinlər." İbrahim ona dedi, "Onlarda Musanın və peyğəmbərlərin sözləri var. Qoy onlara qulaq assınlar." Varlı adam isə dedi, "Xeyr, İbrahim ata, əgər ölülərdən biri onların yanına gəlsə, onlar tövbə edərlər." Onda İbrahim ona dedi, "Əgər onlar Musaya və peyğəmbərlərə qulaq asmırlarsa, ölülərdən biri dirilsə belə inanmazlar."